Azərbaycanın bəzi şəhər və rayonlarında sərt karantin rejimi iyulun 20-sinə qədər uzadıldı. Hökumət qadağaları sərtləşdirsə də hələ ki yoluxma sayında azalma müşahidə edilmir. Bir tərəfdən də bağlanan iş yerləri, işsiz, gəlirsiz qalan vətəndaş, ölkəyə dəyən iqtisadi zərbə. Bütün bunların fonunda vətəndaş narazıdır. Bəs partiya sədrləri, siyasilər bu barədə nə düşünürlər? Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev bildirib ki, hazırda əsas məsələ insanların maddi-sosial durumunu nəzarətdə diqqətdə saxlamaqdır. Elə insanlar var ki, məsələn, günahımız düşdürlər. Elə insanlar var ki, elə bir gündə məsələn gedir, bir tərəfdə işdir 10 manat, 5 manat alır, qalını dolandırır. Mən düşünürəm ki, bu məsələdə Nazirlər Kabineti bunu hansı ki komissiya yaradı, komissiya bunu nəzərə almalıdır. Yəni, evdə oturmaq əgər vacibsə, bəlkə də vacibdir, onda bunların yemək məsələsini təmin edilir. Və yaxud da ki, bu qədər iş yerləri bağlanır, məsələn, günahımızda işləyən insanlar var, ondan sonra başqa yerlərdə saat hesabına işləyən insanlar var, bunların hamısı işsiz qalırlar və istər-istəməz böyük bir narazılıq yaranır. Partiya sədri vurğulayıb ki, rayonlardan insanların sosial durumları, narazılıqları ilə bağlı tükürpədici məlumatlar gəlir. Yaxşı, evdə oturmaq yaxşıdır. İş yerlərini, məsələn, insanlar nə yersin evdə oturanda? İnsanlar hansı vəsait hesabına, belə deyək, ticarət tədbirlərinə geçsinlər, mağazalara geçsinlər? Yəni, bu məsələlərin hamısı nəzərə alınmalıdır və düşünürəm ki, bu işlərdə ölkə prezidentinin bütün tövsiyələrə əməl olunmalıdır. Ölkə prezidenti həmişə xalqının yanında olubdur və xalq üçün nə lazımsa edir. Amma indi görək, onun bu tərəfdə bu işi icra edənlər edirmi, eləmirlər. Yəni, bunları da nəzərə almalıyıq. Ona görə də mən düşünürəm ki, bu çox pis bir nəticə ilə nəticələnəcəkdir və bu xalq arasında da açıq deyim sizə, burada çıxartmaya bir şey yoxdur. Xalq arasında çox böyük narazılıq var və bu narazılıq da bugün bizim keçirdiyimiz haradasa saat 12 bir arası keçirdiyimiz indi bir yarım saatə mərkəbatda yayılacaqdır. Bir də konferanslar vasitəsilə də biz bunu müşahidə olduq. Məsələn, rayon təşkilatları bizə verdiyi məlumatlar ki, əhali çox pis vəziyyətlərdir, ağır vəziyyətlərdir, çölə çıxmaması, iş yerləri bağlanması, ondan sonra heç ara gedə bilməmələri. Onların hamısını nəzərə alanda sizin verdiyiniz sual çox əsaslı sualdır və düşünmürəm ki, buna yol vermək olmaz. Düzdür, əlbəttə xəstəlikdir, xəstəlikdən hamı qorunmalıdır, hamı Nazirlər Kabinetinin bu qərargahının verdiyi tövsiyələrə əməl eləməlidir. Bununla yanaşı insanların belə deyək, rifah alanında yaxşılaşdırması, onların belə də yaxşılaşdırma ana dursun. Heç olmazsa çörək pulu verilməsini təmin etmək lazımdır. Yəni evdə oturursa bu nələsə şuanı dolandırmalıdır. Amma bu qədər də insanları əzmək olmaz, bu qədər də insanlara zülüm etmək olmaz. Yəni bu baxımdan biz istərdik ki, ölkə prezidentinin bu koronavirus ərəfəsində xalqa etdiyi yardımları aidiyyatlı qurumlar xalqa çatdırsınlar. Özləri aparıb yeni-yeni villalar tikməsinlər, özlərinə nəyisə yenidən özləri üçün sərf eləməsinlər. AK Partiyanın sədri Tural Abbaslı isə deyib ki, hakimiyyət müxalifətin tərəfsiz ekspertlərin birgə mübarizə təkliflərini qəbul etməyib, pandemiya ilə tək başına mübarizədə inad edir. Onun sözlərinə görə nəticədə durum daha da ağırlaşmaqdadır. Görünür ki, məsələn, təbii bir karantin elan edir, həftə sonları sonra tıxıllar elan edirlər ki, bu uğursuz oldu, nəticəsiz oldu. İnsanları 2 ay karantin elan edirlər, iqtisadiyyat zəiflədi, insanların gəlirləri azaldı, təhsil sistemi ondan da nəticədən oldu 1500-lər, 600-lər yolculuqlar var, gündə 5-6 milyon var. Yəni, negatifə doğru inkişaf elədi. Yəni, mən düşünürəm ki, bu uğursuz adımların səbəbi iqtidarın təkliflərə və ekspertləri işə cəlb etməməsinin səbəbidir. Çünki biz dəfələrlə qeyd eləmişik, istər operativ qərargahın işində, istər digər bu sahə üzrə cavabdeh orqanların işində ictimaiyyətin, cəmiyyətin və müxalifətin təmin olunmalı ki, qərarlar birgə alınsın və təftişli olsun, yoxlanışlı olsun. Yəni, yoxsa özləri pul ayırır, özləri qərar verir, özləri yoxlayır və sonra da məlum olur ki, ayrılan pullar da korrupsiyaya uğruyur, ayrılan vəsaitlər də müxtəlif yönlərdə xərclənir. Yəni, xəstələrə yataq, belə deyək, xəstəxanalar çatmır, dərmanlar çatmır və xəstələrə artıq test belə etməyə görə 3 gün gözləyirlər və görünən odur ki, özü
karar verir, özü yoxlayanda ağır nəticələr olur. Partiya sədri bildirib ki, hazırki pandemiya şəraitində sərtləşdirilmiş karantin qərarı normal olsa da, bunun iqtisadi tərəfində ölçüb biçmək lazımdır. Yəni, eləcə kimsə oturur orada, yəni nazir, mavi, heç bir iqtisadi problem görməmiş, son 10 ildə aclıq nədir, susuzluq nədir, borc nədir, kredit nədir bilməyən insanlar səs verirlər ki, 20 gün karantin, 10 gün karantin, bir ay karantin və xalqın durumundan bir xəbərdirlər və ona görə də insanların vəziyyəti ağırlaşır. Yəni 190 manatın ödənilməsi birinci mərhələdə nə qədər problemlər oldu, nə qədər çatışmazlıqlar oldu və heç kəsə sirr deyil ki, doğru ünvanlara da gedib çatmadı. Bu dəfə də eyni, hələ heç xəbər yoxdur. Ancaq bu günləri uzadırlar və mən düşünürəm ki, bu istər sosial narazılığa gətirib çıxarırsa, istər də iqtisadi problemlərin artmasına gətirib çıxarırsa. Məsələyə münasibət bildirən Real Partiyasının idarə heyətinin üzvü Natiq Cəfərli insanların sosial rifahının ağırlığına diqqət çəkərək vəziyyətin sosial partlayışa səbəb ola biləcəyindən narahatlığını bildirib. Bundan heç kim xeyir görməyəcək, nə iqtidar, nə müxalifət, nə cəmiyyət. Yəni heç kimə xeyri dəyməyəcək. Ona görə də bu karantin rejiminin uzadılmasının bir hesabı ödənilməlidir. Yəni dövlət və hökumət hər şeyini qadağan etməklə işini bitmiş saymalı deyil. Yəni vətəndaşın əgər evindəki uşağını dolandıracaq qədər vasitəsi yoxdursa, onunla maska məsələsini, nə virus məsələsini ciddiyə almayacaq, nə sosial izolyasiya məsələsini ciddiyə almayacaq. Sosial problemləri həll olunan cəmiyyətlərdə vətəndaşlar hökumətin aldığı qərarlara daha ciddiyyətlə uyurlar. Natiq Cəfərli vurğulayıb ki, günə muz salışan birini virus, qadağalar maraqlandıra bilməz. Əhalinin böyük bir hissəsi günə muz çalışırlar da, 100 minlərlə insan günə muz çalışıb evinə çörək aparırsa, həmin insan indi dolanışığı yoxdursa, onun nə maska dərdi var, nə sosial məsafə dərdi var, nə virus dərdi var. O, evində olan uşağın ac qalması fikirləşir. Ona görə də nə özünü izolyasiya edəcək, nə evdə oturacaq, evdə oturmaq imkanı yoxdur. Çalışacaq ki, çıxıb haradasa bir iş tapsın, kimisə yükünü daşısın, kimisə bağını belləsin, kimisə bir işini görsün, kimisə maşınını yüksün ki, 5 manat pul qazansın. Yəni, bax, bu məsələ həll olunmayana qədər, sosial problemlər həll olunmayana qədər virusla mücadilə də öz ciddi effektini verməyəcək təəssüf.